Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala nebiyyina Muhammed ve alihi ashabi ecmain. Elhamdülillah, aziz ve hürmetli kardeşler. Bugün bizim çok maraqlı, genç, çok elimli bir kardeşimiz konak gelip. Ve çok şadık ki, Süleyman kardeş, siz bizimlesiniz. Necə biz, siz bizi bayağı faydalandırdınız. İstiyerdik ki, kardeşler de bir faydalandırası, bir küçük de olsa bir nesiyetle. Allah sizden razı olsun. Allah sizin elinize bereket versin. Buyuruz. Bismillah, elhamdülillah, ve salatu ve selamu ala Resulillahi ve ala alihi ve sahbihi ve men valah. Ama ba'd. Evvela teşekkür ederim size. Allah sizden razı olsun. Yani Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, men lem yeşkurin nas, la yeşkurullah. Yani insanlara teşekkür etmeyen Allah'a şükür etmez. Bu babdan yani size teşekkür ederim. Allah sizden razı olsun. Ki yani ihtimam gösterirsiniz. İkincisi de fayda olarak yani en global yani problemlerden ve her bir Müslümana vacip olan, her bir Müslümanın bilmesi lazım olan meselelerden biri de şüpheler ve şehvetler meselesidir ki yani bugünkü günde yani yani insanların azmağının sebebi ya şüpheler olur ya da şehvetler olur. Bütün zamanlarda aktual olur. Yani insan yani hak yoldan iki sebeple aza bilir. Ya şüphelerle ya da şehvetlerle. İndi biz necə eləyək ki yani bunları müalicə eləyək. Şehvetleri müalicə eləyək, şüpheleri müalicə eləyək. Hansı ki bu ikisinden başka hiçbir yani səbəb yoxdur. Yani ümumi bütün azmaqlar bu ikisine qayıdır. Yani azan insanların yani necə ki yani hədisi gəlib ki şeytan ya şübhə tərəfdən ya da şəhvət tərəfdən yani fərq etməz. Onun üçün fərq etməz. Və la yubəli bi ayyihima zafar. Yani qulun üzərində istəyir şübhə tərəfdən onu azdırsın, qələbə çalsın və istəyir şəhvət tərəfdən azdırsın, qələbə çalsın. Ona fikir vermə şeytan. Yani əsas odur ki onu azdırsın. Ona görə biz necə eləyək ki yani bu şübhələri və şəhvətləri müalicə eləyək. Deməli, bu şübhələrin, şəhvətlərin müalicəsi də iki şeylə olur. Necə ki, Allah Teala Quran-ı Kerimdə buna yəni, büyük ayələr var ki, bu barədə danışır. Bu ayələrdən biri Səcdə Suresində Allah Teala buyurur ki, وَجَعَلْنَا مِنْهُمْ اَئِمَّةً يَهْدُونَ بِأَمْرِنَا لَمَّا صَبَرُوا وَكَانُوا بِأَيَاتِنَا يُقِنُونَ Biz onlardan imamlar etdik. Yəni, imam sözü, əgər Quran-ı Kerimdə imam sözü keçirsə, yəni imam sözlərinin mənalarından biri də qudva nümunə deməkdir. Yəni biz onlardan insanlara nümunə olacaq kəslər etdik. Yəni onlarda olan hansı xislətə görə? İki xislətə görə. İki, ləmmə sabəru, səbr etdiklərinə görə. Və kənu bi ayətinə yuqinun və ayələrimizə yəqinliklə inandıqlarına görə. Deməli, nümunəvi olmaq üçün, haqq yolda olmaq üçün iki şey lazımdır. Yəqinlik və səbir. Ona görə İbn Qeym rahimehullah, İbn Teymiyyə rahimehullah Şeyxülislam buyurur ki, biz sabr və yəqin tunalul imamətə fiddin. Yəni səbrlə və yəqinliklə dində imamlığa nail olur insan. Yəni, insan dində imamlığa nail olur. Yəni qudva olur, nümunə olur. Ona görə Allah Taala Quran-ı Kərimdə tərifləyib yəni. Və hətta onların dilindən, yəni Allah Taala möminlərin dilindən bu duanı bizə öyrədir. Deyir ki, yəni o kəslər deyirlər ki, Rabbena heblana min azvacina ve zurriyyatina qurrata ayun ve cealna lil muttaqina imam. Ey Rabbimiz bize zövcelerimizden, evlatlarımızdan göz bebeği olacak kesler yani bəxş elə ve bizi müttəqilere imam elə, yani müttəqilere nümunə elə bizi. Yani bizi elə bir kəslərdən elə ki, elə bir kəslər olaq ki, yani biz bizdən sonra gələnlərə nümunə olaq. Onlar üçün gözəl nümunə olaq. Yani bu xoşbəxtçilikdir həqiqətən. Deməli bu şey iki şeylə nail olunur. Səbrlə və yəqinliklə. Yəqinlik elmdən sonra hasil olur. Deməli, həmin imamlar, Allah Teala deyir ki, biz onlardan imamlar etdik Səcdə surəsində. Və cəalnə minhum əimmətən yəhdunə bi əmrinə. Həmçinin burada əlavə bir fayda var. O fayda da odur ki, onların ixlası. Əgər insan ixlas olmasa buna nail ola bilmir. Deyir ki, işarə hardadır? Deyir ki, yəhdunə bi əmrinə. Onlar bizim işimizə hidayət edərdilər. Yəni Allah Taala deyir ki, onlar bizə tərəf hidayət edərdilər. Bizə tərəf çağırardılar insanları, başqa şeylərə yox. Və sonra deyir ki, biz nəyə görə imamlar etdik? Ləmmə səbəru. O vaxt ki onlar səbirli oldular. Və
ve kânû bi âyâtinâ yûqînûn. Ve ayetlerimize yakinlikle iman, yani inandılar. İnsan ilim olmasa yakinlik hasıl olmur. Ve hemçinin şüpheler ilimle def olunur. İnsan yakin olanda şüphelerden uzak olur. Ve hemçinin insan səbirli olanda şehvetlerden uzak olur. Ona göre nesiyet olur ki, yani alimlerin nesiyeti odur ki, o kəs ki şehvetlere müptala olur, ona da alimler ki səbirli ol. Eğer səbirli olsan, bu şehvetlerden uzaklaşacaksın. Ona göre səbre ihtiyaç var. Ve hemçinin şüphelerden uzaklaşmak istiyorsan ise elime yönel. Elim öğren ve bir gün göreceksin ki artık senin evvel şüphe hesab edildiğin şeyler artık kalkıp, artık şüpheler yoktu. Ona göre bakın İmamul Hünefe, yani İbrahim Aleyhisselam Allah'a dua edir. Yani Allah da onu imtihan edir. Dedi ki: "Vaiz ibtala İbrahim Rabbuhu bi kelimatin fa atammahun." Yani Rabbi İbrahim'i bazı kelimelerle imtihan eledi. Ve İbrahim Aleyhisselam da onları tamamladı. Fa atammahunna. Yani onları tamamladı. Ve Allah da ona dedi ki: "Ey İbrahim, qalu inna ja'aluka lin-nas imam." Ey İbrahim, biz seni insanlara imam edeceğiz. Ya sen ki bu imtihandan keçdin, numunevi oldun, biz seni insanlara imam edeceğiz, numunevi edeceğiz. Ve İbrahim Aleyhisselam sevindi. Ve dedi ki: "Ey Rabbim, ve min zürriyeti, benim zürriyetimi deyilə." Ve onda Allah Teala cevap verdi. Ve dedi ki: "Qale la yenə al-əhdü zalimin." Zalimler bu əhdə nail olmazlar. Zalimler kimdir? İlim öğrenmeyen ve səbir etmeyen insanlardır. Eğer onlar ilim öğrenmirlər, səbir etmirlər, onlar zalimlerden. Ona göre şüpheler, şehvetler insanı zalimlerden elir. Ve insanı öz əsli olan zulmə qaytarır. Necə ki insanın əsli zulüm ve cahillikdir. Ve elimle, səbirle insan zulmü ve cahilliyi özünden kaldırır. Necə ki Allah Teala Kur'an-ı Kerim'de ki: "İnne aradna l-emanete ala's-semawati vel-ardi vel-cibal fe-ebeyna." Biz bu amaneti, yani dağlara, "İnne aradna l-emanete," bu amaneti erz elədik. "Ala's-semawati vel-cibal," göylere, yerlere, yani dağlara, "fe-ebeyna," istemediler. Yüklenmekle. Ve hamel hal insan. İnsan ona yüklendi. İnnehu kâne zalûmen cehûle. Çünkü o zalimdi ve cahildi. İnsan zalim sifatını kaldırmak için şüpheler ve şehvetlerden uzak olmalıdır. Cahildi, cahilliği kaldırmak için mütləq elime yönelmelidir. Şüpheler elimden aradan kalkır. Şehvetler de səbirle. Bir şey ki, Məsdur Hanım. Məsdur Hanım, bizim elm əhlimiz, gənc alimlerimiz, yani çok dikkatli olmalıdır, xüsusən öz əməllərində. Çünkü onların bıraktığı her hansı bir xətalar, belə deyək ki, yani insan, bütün insanlar günah edirlər. Her hansı onların etdikleri günahlar, xüsusən daim etdikleri günahlar başka insanlarda, sıravi insanlarda bir arxancılıq yarada bilər. Deyək ki, olmazdısa onlar da etməzdilər. Əgər demək onlar edirlərsə bizə nə olub ki, məsəl üçün? Belə bir kapı açılabilir. Ona görə bizim elm tələbələrimiz danışıqdan çox, xüsusən əməllərində nümunə olmalı. Necə siz bayaq dediniz, həmin imam sözünün bir mənası nümunə olmalıdır. O həm də bizim bugün bizi, belə deyək də, İslam nuru ilə işıqlandıran insanlarımızdır. Böyük bir əziyyət çəkirlər, dəvət edirlər. Bizi daim marifləndirirlər. Bizim ahiretimizi kazanmaqda bir vasitə olurlar. Bax, həm də onlara aiddir ki, onlar da bir nümunə olmasını unutmasınlar insanlara. Evet, doğru buyursunuz. Allah razı olsun sizə. Həqiqətən, yəni necə ki Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, yəni bu yəni insanlara yəni dini aşılamaq baxımından deyir ki, "Yəssiru və la tuəssiru." Yəni asanlaşdırın, çətinləşdirməyin. Həmçinin öz yəni sahabəsi və tələbəsi olan, hansı ki onun haqqında deyir ki, Muaz radiyallahu anhu ümmətin yəni alimlərindəndir. Yəni halal haramın ən yaxşı bilənlərindən də Allah Rasulu sanki ona təzkiyə verir, yəni sahabəsinə. Həmçinin Muaz radiyallahu anhu, yəni böyük fəzilətli sahabələrdən olub. Necə ki bir hədisə gəlib ki, yəni Muaz radiyallahu anhu qiyamət günü gələcək və bir ox atıb miqdarında, yəni bir ox atıb hansı məsafədə yerə düşürsə, o məsafədə alimlər gələcək dalınca. Yəni o deməkdir ki, alimlərin də imamı, alimlərin də nümunəsi Muaz radiyallahu anhudur. Həmin Muaz radiyallahu anhu Peyğəmbər sallallahu əleyhi və səlləm imamlıqda öyrədir ki, və deyir ki: "Ey Muaz, innə minkum munəffərin." Və sizdən nifrət elətdirənlər var. Yəni çalışmaq lazım nifrət elətdirməmək. Deyir ki: "Fə izə əmmə əhədukum ən-nəsə fəl-yuxaffif." Yəni sizdən biriniz insanlara imamlıq edərsə asanlaşdırsın. Və çünki siz onların içindən deyir zəif,
yaşlı ve ihtiyaç sahibi var. Ona göre yani həqiqətən də nümunəvi olmaq yani insanın başının ucalığıdır, xüsusən elm tələbəsinin, xüsusən yani hər bir dəvətçi olan bir müsəlmanın. Çünki yani dəvət elə bir məsuliyyətdir ki, yani sıravi insanların da yani boynunda bu məsuliyyət düşmür. Nəyə görə? Çünki Allah Teala Quran-ı Kerimdə bu iki ayə ilə də bunu deyim, yani bu ilə də yekunlaşdıraq. Əgər siz icazə versəz, yani deməli Allah Teala buyurur ki, "Vəl əsr innəl insan ləfi xusr." Bütün insanlar ziyan içindədir. Əl insan burada təkdədir, amma əliflamla gəlib, yani bu əlifləm istiğraqiyyədəndir. Yani bütün insanlar mənasındadır. Və deyir ki, yani o kəslərdən başqa onlar elm öyrənər, əməl edər və dəvət edər. Deməli hər bir müsəlman ziyan içindədir. O vaxt ki, nə qədər ki dəvət etmir, o ziyan içindədir. Və həmçinin başqa ayda Allah Teala buyurur ki, deyir ki, "Qul həzihi səbili ədu ilə Allah alə basirətin." De ki, "Ey Muhammed sallallahu aleyhi ve sellem, bu mənim yolumdur." Yani de ki, "Bu mənim yolumdur. Biz Allah'a insanları çağırırıq, bəsirət üzərində. Ənə və mən ittəbəni." Mən və mənə tabi olanlar bunun üzərindəyik. Yani deməli, kim Allah Resuluna tabi olanlardansa dəvəti fikirləşməlidir, dəvət eləməlidir. Həmçinin vacib insilərdən çox cümləsiz razı olarsınız. Bu hikmətdir, yani dəvətdə. Yani insan ola bilər müəyyən bir elmə malikdir. Lakin onu düzgün tətbiq etmək və həmin o sən yaşadığın cəmiyyətinin örfünü bilmək, onların adət-ənənələrindən xəbər olmaq, yani onların yeri gəlsə psixologiyasını bilmək və burada doğru həmin dinin, elmin, maarifləndirmənin tətbiqi də bu həmin o hikmətlə olmaq. Hikmətlə olanda effekt daha çox güclü olur. Bəzən bizdə görürsən ki, qardaşlarda olur, hədisi oxuyurlar, hərfi mənada başa düşür və özü bildiyi kimi tətbiq edir. Məsəl üçün bir misal gətirim ki, bir rayon yerində bir qardaşın evinə qonaqlar gəlir, qardaşlar gəlirlər və bunun çox yaşlı atası, ibadət əhli, bir axsaqqal, bir kişi daxil olanda bunlar heç bir ayağa durmurlar, elə belə oturub görüşürlər. Yəni o axsaqqal baxmayaraq ki, bizim qardaş idi, bizim əqidə idi. Və istərsən məhz yaxşı bir insana, məsəl üçün, belə bir ümumiyyə, onlar da oxumuşsa hədis ki, ayağa durmaq bəyənilmir və s. Burada da ehtiyac var ki, bunları məsəl üçün tərbiyə etmək lazım. Yəni ki, ona görə elm əhli, elm verməklə əlavə, həmçinin də bu cəmaatı İslam üzərinə tərbiyə etməlidir. Əgər bir şeylər ki, ürfə zidd deyil, yəni ürflə olan məsələlər var ki, burada cəmiyyət arasında bir problemlər yaşanmasın, ziddiyyətlər olmasın, cəmiyyət bizi yəni ki, düzgün anlasın. Bu məsələlərə də biraz diqqət etmək lazımdır ki, qardaşa bax, belə səhvləri yol verməsin. Allah razı olsun sizdən, çox doğru buyurursunuz. Yəni, necə ki, İmam Əhməddən soruşurlar, deyirlər ki, İmam, yəni insanların adətlərinə müxalif olmaq olarmı? Deyir, ancaq Allahın haramlarında. Yəni, başqa heç bir halda müxalif olmaq olmaz. Yəni, həmçinin Allah Quran-ı Kerimə buyurur ki, "Va'mur bil urfi və arid anil cahilin." O, insanlara urfla, adətlə əmr elə və cahillərdən üz çevir, cahillərdən olma, uzaq dur. Və yəni şəriətimiz urfu yəni təsdiq edib. Necə ki biz bilirik ki 5 böyük qayda var. Hansı ki alimlər deyirlər ki bütün fikri qaydalar bu 5 qaydanın üzərində bina olunub. Onlardan da biri əl-adət muhakkəmə. Yəni adət hökm edəndir. Yəni bizdə qayda necədir bu barədə? Əgər o işlər ki onlarda şəriətdə açıq aydın, yəni nas dəlil yoxdur, o məsələlər adətlə həll olunur. Yəni insanlar arasında ixtilafdır və s. və hətta insanların adəti, urfu hansı ki şəriətə müxalif deyilsə yəni onda urfa qayıtmaq lazımdır. Allah razı olsun sizin gələcək inşallah ki fəaliyyətinizdə Allah bərəkət versin. Allah razı olsun sizdən. Çox sağ olun. Hikmətli olasınız həmişə. Tez-tez gəlin, qonaq gəlin Bakıya. Allah razı olsun. Siz gəlməsiniz, biz bir dəfə özümüz yığışıb gələcək Qaxra yerinə. İnşallah sizi orada ziyarət edərik. Allah sizdən razı olsun. Çox gözəl. Allah razı olsun. Təşəkkür edirəm. Allah razı olsun. Cəzakumullah xeyrə. Axir bu dəvanə. Elhamdülillahi rəbbil aləmin. Subhanəkallahumma hamdika əşhadu an la ilaha illa